cəmi 5-6 dəqiqəyə iftar üçün çox ləzzətli börək hazırladım. Hazırlanması asan, doyumlu və ləzzətli olur. Ərzaqlarımı almaq üçün hər zamanki kimi yaxında olan Almarketə gedib Bizim Süd markasının məhsullarından aldım. Çünki Bizim Südün məhsulları münasib və çox keyfiyyətli olur. Əvvəlcə əti ədviyyatlayıb yaxşıca qovururuq. Daha sonra sos üçün 1 yumurta, 3 xörək qaşığı qatı, 4 xörək qaşığı duru yağ əlavə olunub qarışdırılır. Əgər sosunuz qatı olsa biraz su əlavə edib qarışdıra bilərsiniz. Daha sonra lavaşı açıb içərisinə bol sos əlavə edirəm. Lavaşı istəsəz dönər, lavaşı istəsəz belə evdə bişmə lavaşdan da istifadə edə bilərsiniz. Mən evdə bişmə lavaşdan istifadə edib içərisinə bol sos və bu formada ət əlavə etdim. Ətə əlavə etdiyim yerdən qıraqdan lavaşı bükürük. Daha sonra bişirəcəyim listi yağlayıb videoda göründüyü kimi lavaşları forma verirəm. Lavaşların bir-birinə yapışması üçün sosdan çəkə bilərsiniz. Hissə isə ətli lavaşları belə büküb formaya salmaq lazımdır. Sonda isə hazırladığımız sosu lavaşın üzərinə çəkirik. Daha sonra ağ və ya qara küncütdən istifadə edib üzərinə səpə bilərsiniz. 180-200 dərəcəli sobada üzəri qızarana qədər bişirilir. Həqiqətən çox ləzzətli, asan və doyumlu olur.